bayram. Mən istəyirəm ki, bu barışıq olsun. Aha. Ay, xoş gələn xanım. Baxın, bugünə qədər mən hamıyla qırğın eləyirdim ki, barışsınlar, barışsınlar. Amma mən etiraf eləyirəm. Bugün olanlardan sonra mən çox peşmanım o sözü dediyinə. Kimə görə? Gülxanıma yoxsa bayrama görə? Mən ümumiyyətlə Gülxanımın davranışına görə təbii ki. Məsələ ondan ibarətdir ki, buradan Sevda xanım. Əlində od, o bir səlində kösöv. Oradan ürəyi soyumayıb Zülfiyə xanım. Qiyabi olaraq mesaj göndərib ki, o belə ki, düşüblər hamısı bu haqqı, inanın mənə, bir də ki, siz niyə görə demirsiniz Gülxanımın sizə dediyi şərtləri? Deyin, hamımıza aydın olsun da. Yəni, mən də şəxsən baxıram ki, bütün bu deyilənlərdən sonra bayramın, nə bayram istəmir, iş Gülxanım da istəmir barışmağı. Mən artıq xeyr, peşmanım. Xeyr, Gülxanım bayram istəyir barışsın. Siz Gülxanım mikrofonu. O bilirsiniz necə istəyir barışmağı. Gülxanım. O İngiltər, Britaniya nətər İrlandiyaya azadlıq vermək istəyir. Ha? O elə barışmaqdan istəyir. Bayram bilirsiniz reklam arası nə deyir? Mən bunu açıqlayıram. Mən indidən bunu deyirəm, hamı bilsin, eşitsin. Bayram deyir ki, mən bu Xoşqədəm xanımla xahiş elədim ki, Xoşqədəm xanım köməkliyə elə də bizə maddi tərəfdən də. Yox, maddi mənim pulum yoxdur mənim işə, yəni mən. İş barı, iş tap. Siz demişsiniz, mənə söz vermişsiniz. Hə, mən iş tapmağa, bəli, maddi yox. Bu deyir ki, mən ona razı deyiləm. Aparam, kəndi gedirəm atamın evinə. Onun da analığı ögey, bizimlə yola gedmir. Yenə həmin işlər. Canım mənim, Bakıda da həmin işlər. Yox, xeyr, Şabranda olsun, fərq yoxdur. O, nə işi var kəndinizdə? O, Keytown'da yaşamalı, ay bala. İndi kəndi cəmatı bağlansın ki, qırğın Bakıda tədbiyyə danışırsınız. Başa düşürsünüz, çox doğru danışırsınız. Çox doğru danışır Elmir bəy. Hara gedir, ondan da getməlisən. Siz başa düşürsünüz, ay bacı, mən 11 idim. Jale xanım, bu gelin sizin kənddə yaşayınlar. Yaşayaram, niyə də yaşamayım? Yoldaşım desə, mən yaşayaram. Yox, gelin yaşayınlar. Gelirəm, ona da xidmət edirəm. O nə deməkdir ki? Həyat yoldaşım harada, mən də orada. Ay xanım, xanım, yola getmir. Bu insan işləmir. Qızım, biraz yaxşı da hamıya cavab, biraz imkan ver, bir ekspertlərlə danışsın, day qızım. Bir imkan ver, görə bayram nə şəhərlərdən gəlir. Bəs bayramda bayramınız da deyirsən ki, bayramı günahçı. Bir dəqiq. Mən yandıram, öyə tökülürəm. Gəl bura. Millətinə təsaxlayıb bu uşaqları. Çox maraqlıdır, çox maraqlıdır. 7 dənə bu işdən uşağı saxlayıb bilmir ki. Aygül xanım, sakin ol. Mən belə sıbə hərəkətlər eləyə barışmıram. Sözünüzü yerə atmamışam. Baya bir daha mən sözünüzü yerə atmamışam. Harə gedir yazsın. Baba harə gedir yazsın. Bu vaxtı kimi sözünüzü yerə atmamışam. Xaş edirəm. Mən çıxıram. Yox, yox, getmə. Bana xoş gedəm qalış, son. Getmə. Bu yerdə də buna son qoyuram. Mən ona bak. Bayram, bayram. Gedirək dol. Hələ buna görə siz dediniz ki, buna güzəş gedinək. Onu doldurub başını gətiriblər xoş gedəm xanım bura. Səni dolduranlar doldurdular. Bax, səni dolduranlar. Bayrama deyin gəlsin bura. Xaş edirəm. Məhərim bayramın. Burada üstü nöqtə qoyuldu. Mən ona şans verdim. Gülnaz xanım, qurban olum sizə. Siz mənə başa düşürsünüz. Mən bura, inanın ki, boşum. Belə xanım olar. Dildir ötür ev alacaq. Ama gördünüz necə qazdı gəlib üstümə. Ay Gülxanım, Gülxanım. Ay Gülxanım, gəl 5 dəqiqə oturda dildir ötür sən. Gülxan yer axtarır. Gürkan doktor qorxub, bu dəqiqə. Bir aydır sən ona rədd cavabı verirsin, bir dəfə də o verib, nə olar? Bir rəşəlsin inşallah. Bayram gəlsin bura. Yaxşı. Gürkanım, gözəl adım var, özün xanım kimi apar? Uşaqları gətirin bura. Uşaqlar, uşaqlar. Gətirin, nəhayət anası görsün uşaqları. Gəlsinlər, üzü görsən məsələ. Qızım, balalarınıza görə. Qızım, nə olar, dilini bir az aşağı elə. O özü də yaman danışır axı. Sevda xanım. Sevda xanım, sənsiz nə, Zülfiyyə xanıma. Nəhayət ki, nail olun. Valla, elə danışan yoldaşın dalınca getmək. Sevda xanıma, Nobel mükafatı. Yoldaşımız sizdən elə danışır. Mən elə danışmıram yoldaşımla. Sevda xanım, Sevda xanım, bir dəqiqə. Olmaz axı. Mən həyat yoldaşımdan Gülxanım kimi danışmıram. Qəşəng uşaqlar. Həyatı boyu mən Gülxanım kimi danışmıram. Ay, ay, ay. Ay, ay, ay.
uşaqlar. Durun balalar, keçin Xoşqədəm xalanın otağına. Keçin. Canlarım. Apar qoy onu orada gəl. Apar qoy gəl. Apar qoy. Apar qoy orada mənim otağıma gəl ay qızım. Gülxanım, keşke senin balam kimi, benim balam da kapıdan gireydi. Balalarına sahip çıkınan, balalarını bırakmayınan, senin balam kimi, benimki de keşke kapıdan gireydi. Yazık kadın, yazık. Vallahi Bayram, ben seni kınamıram ama bu barışığı istiyorum. Mən sizin... Xoşqədəm xanım, xoş edirəm sizdən. Sözünüzü yerə salmamışam, bu vaxtı kimi gəlmişəm. Ay Bayram. Dün əlləri zəng eləyib ki, deyib ki, Xoşqədəm xanım deyib gəlsin, çıxsın. Bəli, gəlmişəm. Gəlmişəm. Bu insan öz yoluna, mən də öz yoluna. Yox, yox, eləmə, eləmə. Bayram, Allaha, Bayram, bu uşaqları gördün. Qabağında deyirəm. Mən özü fikirlə, mən gedim ailə. Ailə həyatında da qurmayacaq. So. Xayiş edirəm. Qonaqlarımız da yazın. Bu burada nöqtə qoyulsun, fısa. Ha, nöqtə qoysun bu söhbətə. Bir dəqiqə imkan verir. Baxın, qızım, bir dəqiqə. Xoşqədəm xanım, bəzlədik ki, uşağı alıbla əlindən uşağını verin. Kişi kimi də uşaqlarını da getirmişəm. Getirdim. Özü bilər, verin mənə götürüm aparım uşaqları. Atası evindən getirir uşaqları. Sevda xanım, Sevda xanım, sən bayaqları deyirsən ki, qayğı göstərmirsən, belə eləm, siz ağzımızı açmamış, zəhər ilə axmaq adamı oğlumu gördün içəri girəndə, acı qaldı başı düşdü. Sənin sözünü qərə, mən sözünü, mən öz ailəmi boşaqlam, de sənin sözünü qərə. Haa, mən sözünü qərəmirsən, Allah canımı səbəz. Gəlin oşa da, birazdan 700 var. Xayda bilirsən, şəhətləri var. So, boşanmaq so, qardı. Yaxşı de bilirsən, aləmə etdik, bunu anadərdir. Mən sonra da gələcəm. Səndən o 700 var, sağ ol. Sevda xanım. Təşəkkür bir vəkil taparım. Xayiş edirəm. Sevda abim. Bayram, boşanıram. Boşanıram, so. So, mən so, nöqtə. Bir dəqiqə, bax qızım. Axşam, bəs mənim atamı eşitmişdin. Ölümə ödədik, yataram firmədə verəndir. Nədəri? Uşaqları atası evinə gətirəm. Ay Sevda, icazə verirsən, veriliş aparım. Mən vaxtım gedir axı. Barışsın bunu. Aa, vaxtım gedir, ya xanım. Qurban sizi hiç adama ağzı açılmamış, adamı zəhərləyir bu insan. Ne deyəsən? Bir dəqiqə, mikrofonu qoyur. Qızım, ay bala, mənim atam. Güya sənə söz demişdi, sən də atama görə gəlmişdin. Ay qızım, hələ bu milyonların qabanda o tərəfə çıxmamış bayramı öldürdün. Bayramı aparıb evdə öldürəcəksin sən. Mən atavuzun sözünə dəyər verdim də gəldim, amma görmürsünüz ki, o necə, onu doldurum. O nə deyir, düz deyir də. Bu nə məsələ deyə, mən arvadı sözünə bu kişilə oturacaq, duracaq ki, mən hara getdim, sən də tulla kimi düş dalınca. O nə deməkdir? Bu söhbət deyim, o nə deyək, kişi hara deyə, arvada kişi dalınca gedər, bunu söhbət deyim. Sən bilirsən, sən bacılarının kişi qızı, mənə bağırmışsınız, sən mənə. Mənə ağrıya düşür də, alqışa, düşmür. Mənə əsəblərimlə oynanma gələk, yox, bərdim, başarım. Cəhilə xanım. Ya alqışı düşür də, sən fikrimdəki kişiləri alçaqlayasam. Qabağına yalvarını, xeyr olam onu. Gelin, qayş elə. Adı qayş elə dedin. Mən sənə dedim, qayş elə, ha kişi. Qayş elə dedin. Sən qayş elə oxşamışsan. Elə, mən ağzım açdım. Keç ot gelindən. Elə ona görə sən gəlmişsən. Gəyin, bəzən, düzən. Bəssin. Bəssin. Lazım, özümü gələ bir oğla. Gəl. Bəyənir, mənə çox bəyənir, bəyənir, dəyə bəyənir. Bir dəqiqə. Oğlum, bayram. Oğlu deyiləm, nə şoxor deyiləm, nə... Bayramda nə görmüşsün, nə işsiz, düşsüz. Bir dənə içmir, çəkmir. Sevda xanım, bayramda çox şey var idi, məhvilədir. İnsan yerə baxın. Hamısını demirsən, canımı aldın. Mən sənə başqa şey demirəm. Nə dediyim odur ki? Sevda xanım, icazə ver. Mən səni istəyirəm barışırsan. Xoş elədi, mən işin əvvəldən dedim, mənim adımı çəkmə. Bayram, bircə saniyə, bir dəqiqə, Cahit Şahbaz onun sözünü, bir dəqiqə. Mən düşünürəm ki, burada yaşadıqlarımız bizim cəmiyyətdə yaşananların bariz nümunəsidir. Evdəki problemlərə kənar insanlar müdaxilə etməməlidir. Biz burada bayramı tənqid etməməli, bacımızı tənqid etməməli. Biz sadəcə olaraq çox sağ ol deyə bilərik, gəlmişsiniz, evlatlarınızı gətirmişsiniz. Digər söhbətləri evdə etməyi təklif edirik.
biz burada oturan şəxslər olarak düşünürəm ki, həm fikirik ki, ailənin barışma ehtimalı varsa barışsınlar. Bəli. Digər qalan tənqidləri və təqzibləri və xırdalıqları bizim boynumuzun yükü deyil, bizim haqqımız və həddimiz deyil. Mən öz yerimə düşünürəm. Bəli. Və yüksək tonları, mən düşünürəm ki, bayram demək istəmədiyi şeyləri deyib, etmək istəmədiyi şeyləri edir. Çünki həyəcanlıdır. Biz də, mən də onun yerində olsam, mən də onun vəziyyətində olsam, bəlkə daha fərqli sinir krizi yaşayıb, fərqli apararam özümü onun kimi. Ona görə mən qınamıram. Həmçinin bacımızı da. Burada müsbət tərəflər ondadır ki, bacımız səs tonunu yüksəltsə də bayram səsini ona yüksəltmir, ona fiziki şiddət uygulanmır, tədbiq etmir. Digər məqamlar artıq bu studiyanın kənarında müzakirə olunmalıdır. Bəli. Üç evladın qarşısında yox. Mən düşünürəm ki, bayram buraya gəlibsə, demək ümid yeri var. Bacımız da bu ümid yerini dəyərləndirsin və burada bu məsələ bitsin. Bayram da haqlıdır. Dəfələrcə dalınca gəlmək məcburiyyətində deyil. Bəzi ailələr barışar, bəziləri boşanıb yoluna devam edər. Bəli. Amma uşaqların naminə bu skandallar devam etməsin yanlarında. Bitsin burada. Doğru. Məsələnin nöqtəsində qoyaq, çünki bu veriliş çərçivəsində başqa da məsələlər var. Var. Mənim məsələn 34 il ailənin ölü bildiyi şəxsən axtarrama gəlməlidir, gətirə bilmirəm. Sonra Elmarla Nərminin məsələsidir, qərar verirlər. Elvinin cinayətidir Almaniyada, biz onu müzakirə edirik. Sonra Gürcüstandan gəlibdi, anası Nişalə Təranəni axtarır. 2012-ci ildə müəmmalı şəkildə itkin düşüb. 80-ci il 18 martda Zümrüt bir tələbə qızın dünyaya gətirdiyi uşaqdır, indi bioloji valideynlərin axtarır. O qədər böyük talihlər var. Ona görə durun, əl-ələ tutun, gedin. Şans verin bir-birinizə. Bəli, yəni barışarsız, barışarsız, boşanarsız, boşanarsız. Çox şükür, əliniz, qolunuz vallahi, sağlam, uşaqlarınız sağlam. Bu müzakirələri burada nöqtəliyək. Kimsə özünü əbədi göylərdə qalacaq zənn etməsin. Ay mənim qızım. Zənn etməsin, Allah o göydə süzənləri bəzən yerdə sürünənlərdən edir. Bugün gəncsən, cavansan, gözəlsən, özünü bəlkə bayramından daha yüksək hiss edirsən. Sabah bilmirsən nə olacaq, 3 dənə uşağım var qızım. Birazca, yəni bilirsiniz, mən bunu hər dəfə deməyə məcbur deyiləm. Hamının ailəsində söz söhbət var. Burada gördüyünüz insanlar hər şey belə möhtəşəm, %100 gözəl deyil. Amma onu yola vermək, o problemləri həll etmək içdə biz həll edə bilirik. Həll et qızım, həll et, yəni bayram pis oğlan deyil. Valla pis oğlan, sizi işlə kömək eləyək də, Şabranda da. Elə Şabranda, bu oğlan istəyir ki, Şabranda işləsin. Mən də Şabran rayon icra hakimiyyətinə buradan müraciət edəcəm. O da kömək eləyər, orada qalın işləyin, gəl bura. Gəl qızım. Xahiş edirəm dillənməyin də Sevda xanım, icazə verin, gəl bura. Sevda xanım, mənim vaxtım gedir, vaxtım gedir. Vaxt, gəl bura, bayram, gəl bura. Bax, Jean François'nın mənə gətirdiyi çiçəklərdir. Al bunu. Bax qızım. Həyatda hər şey ola bilər. Mən sənə məsləhət görəm. İşlə də, bax, bu verilişdən sonra oturun mənim yanına, işlə də, kömək eləyim. Hər ikinizi, uşaqlar üçün göz yummaq olar nəyəsə. Nə deyirsən? Nə deyirsən, amma demə. Yəni, onu kəndə aparırız, atasının evinə mən gedmirəm. Yox, ata evinə yox da iş verəcək də, dedim işlə, Şabranda. Nə deyirsən? Hə? Nə deyirsən, bayram? Mikrofon. Sözüm yox. Al bu gülü. Gəl bura. Gəl bura. Götür.